Bir neçə kəlmə də istəyirəm dostlar. Deməli, imza toplama kampaniyamızla bağlı bildirirəm. Dünən 4 istiqamətdə 2-2 uşaqlarımız düşmüşdülər imza toplamağa. Nizami 25 sayılı, 2-ci seçki tələsindən. Axşam saat 10-da yekunlaşdırdıq. 4 qrup 100 imza toplamışdı. Təxminən 60-a yaxın biniyə girmişdilər. 60-a yaxın biniyə. 60 binada yaşayanların sayına baxın siz. Verilən imzaya baxın. İmza 100. Bir çoxları deyiblər ki, Vüqar Tofiqoğlunu tanıyırıq, ona imza verənməliyik, qorxuruq. Fikir verin. Bəziləri deyir ki, bizim blokun qapısı qırılıbdır. Gəlsin bizim blokun qapısını düzəltdirsin, ona imza verək. Hətta içərilərində bəziləri olub deyib ki, mənim dişlərim yoxdur, yaxşı çörək yeyə bilmirəm. Vüqar Tofiqoğluna deyən gəlsin, mənim dişlərimi düzəltdirsin. Mən ona imza verim. 500 imza elə bir ciddi şey deyil, 3 gün içərisində toplanacaqdır. Amma bu ağınla, bu huşuna, bu təfəkkürlə, bu yanaşmayla biz hara gedirik? Adam gör nə qədər çox üzr istəyir, mən ifadəmə görə. Gör nə qədər qanmaz, adam gör nə qədər taxtabaşdı ki. Elə bilir, bəlkə Vüqar diş həkimidir. Yəni, bunun dişini apar təmir etdirməlidir, düzəltdirməlidir. Və elə fikirləşir ki, Vüqar JEK müdürüdür. Gəlib gedib bunun blokunun qapısını düzəltdirməlidir, sıvarkalatmalıdır. Adam asfalt sovotda işləyir Vüqar Tofiqoğlu. Gəlib gedib bunun qapısının ağzını asfaltlanmalıdır. Nə utanmırıq, nə xəcalət çəkmirik, nə ölüb yerə girmirik. Buna yanaşmadı. Vüqar Tofiqoğlu müxalifətdir. Qorxuram səs verməyə. Amma bir balacana sıxıntıya düşən kimi Əli Əhmədovun üstünə qaçmırsan, Vüqarın üstünə qaçırsan. Ki, Vüqar müəllim, mənə bu məsələdə dəstək vericinə, kömək ol. Biz bu işinlə, bu ağınla hara gedirik biz? Bu yanaşmayla biz hara gedirik, qardaş? Valla, dəhşətə gəldim, mən. 4 qrup, 60-a yaxın bina, cəmi 100 səs. Hərəsindən gəlir, 2 səs düşmür binadan. Bütöv uşaq gedib deməli, 2 uşaq 16 mərtəbə, bütöv biniyə o hündür mərtəbəli, 16 mərtəbəli binadan. Hesabı uzaparın. Bir dənə imza verməyiblər oradan. Hamısı deyib ki, bizə seçki lazımdır, bizə deputat lazımdır. Biz nə imza veririk, nə də seçkiyə gedirik. Əslində, Azərbaycan hökumətinin apardığı siyasət də budur. Səni hər şeydən diskindirsin, səni qorxutsun, səni təhdid eləsin. Ki, sən seçkiyə getməyəsən, sən seçkiyə getməyəndə Məzahir Pənah orada durur, deyir ki, küs sənin xalq başı var, sənin əvəzindən özüm verərəm, canım çıxmayıb ki. Çağırı tapşırır DSK sədirlərini, deyir, doldurun oranı, yüklən, bunlara nə eləsən azdır. Səhvinəmir ki, Bəzda Pənavu. Mən çox biədəb məsələlər çəkərəm, amma əxlaqım ona yol vermir. Çünki qarşımda həm də axsaqqallar, ağbıçələr var. Amma millət bu düşüncəni hara gedir? Biz hara gedirik? Mən sənə diş düzəldən, diş texniki, əmə? Qafı düzəldən, əmə sıvaşıq, əmə? Əlvan Şürəyəli Şifiqar bəy, millətimizin içindəki dediyiniz dar düşüncəli şəxsiyyətləri görəndə İlham Əliyev, Allah atana rəhmət eləsin ki, bunları nəzarətin altında saxlayırsan deyirəm. Ay Vüqar bəy, zəlilər buraxmırmı azadlıq olsun? Azadlığı buraxmırlar, azadlığı alırlar. Qardaş, alırlar. Səfəvi yazır, 2005-ci ildə Sərdar bəyə səs vermək üçün nə əziyyət çəkdim. Adım siyahıda yox idi. Məhkəməyə belə müraciət etdim. Millət doluydu o məhkəmədə. Amma qutudan hansısa axmağın biri çıxdı. Mən bir şeyi təşkil edəcəm, dostlar, burada söhbət Vüqar Tofiqoğlunun seçilməsindən getmir. Burada biz artıq bir daha özümüzdə yəqinləşmək, bizim seçki mədəniyyətimiz olmalıdır. Biz seçkiyə getməliyik. Saxtalaşda da getməliyik, saxtalaşmasa da getməliyik. Biz ona özümüzə bir boyun borcu bilməliyik. Səsi hər dəfə o deyirlər, səs namusdur. Səs namusdur. Biz qumarbazlarla yox, ə kişi. Qumarbazlar gedirlər, biri gedir qumarda pulu düzür. Gələr olsun yana deyək ki, qumar borcu, namus borcu. Gətirirlər, qumarla namusu eyniləşdirirlər. Biz burada səsimizi veririk, 5 illik həyatımızı veririk. Sonra gəlib haqqımızı istəyə bilmirik, deyəmirik ki, qədər səs borcu, namus borcudur. Necə olur, qumar borcu namusa girir, sənin 5 illik uğrana səsin namusa girmir. Bu necə olur bu? Yəni biz bu qədər mi ölmüşük ki, biz cinayətkar şəbəkə kimi yoxuq?
Biz onlar qədər də ola bilmirik. Biz kumarbazlar qədər də ola bilmirik. Kumarbazlar da haqlarını istəmək üçün görsün nələrdən çıxırlar. Biz söz haqqımızı demirik ki, gəncədə savaşaq, söhüşək, döyüşək, vuruşaq. Biz bunu demirik ki, deyirik qardaş, gəl seçkiyə, gəl çıx seçkiyə, get səs ver. 40 min seçici var qardaş, 30 mini gəlsin seçkiyə, 10 mini gəlməsin. Amma hər kəs gəlsin. Hər kəs bilinsin ki, bir davarına yox. Hökumət görsün ki, bu xalq artıq onun üstünə gəlir. Bir də saxtakarlığa dəsin, parlamentə buraxsınlar öz adamların. Amma buradan bir xalqın qeydinə qalanları da buraxsınlar da. Xalq onun qeydinə qalanının şey, nümayəndəsində deyir ki, gəlsin dədəm mən dişimi düzəlsin. Bununla hara gedəcək bir? Tapı yazır. Xalq qorxur, ilan dolanıb xalqın boynuna. Onu boynumuzdan açıb atmaq çox çətin olacaq. Heç bir çətinin izadı yoxdur. Heç bir çətinin yoxdur. Biz belə elədikcə, görün bizim başımıza nə oyunlar açırlar. İndi bir-bir oxuyacağım. Görün başımıza nə oyun açırlar. Və aşmalıdırlar mı? Biz buna layiqik mi? Yoxsa yox. Nazilə xanım yazır ki, Vüqar bəy, bu yaxınlarda bizim binanın önündə oturub, nərd oynatan pensionerlər yaxınlaşıb, onlar da bizə deputat lazım deyib, onu qovublar. Və səlam. Bizə deputat lazım deyil. Amma pensiyaya gələndə zəng edir, gecə saat 2-də Vüqarı narahat edir. Ay Vüqar müəllim, bu pensiyamız nə vaxt artacaqdır? Sən pensiyanı niyə atsın? Niyə atmalı sən pensiyan? Nə axsaqqallığımız axsaqqallıq eləyir? Nə ağbiçəyimiz ağbiçəyliyə eləyir? Nə qarasaqqallığımız qarasaqqallıq eləməkdir? Nə bu ziyalımız ziyalılıq eləməkdir? Nə fəhləliyimiz fəhləliyə... Qardaş, bilmirə söz tapa bilmirəm ki, bax. Sizə bəli. Səttar Mehbəliyev lazımdır. Vüqar Tofiqoğlu yox. Sizə Əli Əhmədov lazımdır. Quşçuluq fermaları olsun, biznes şəbəkəsi olsun, sizə bu lazımdır. Bu millətə Əli Əhmədovlar lazımdır. Səttar Mehbəliyevlər lazımdır. Amma Vüqar Tofiqoğluna gələndə tez qaçırsan ki, gəl mənim dişimi düzəltdir cinə. Vüqar Tofiqoğlu diş həkimidir ya da texniki. Səndə dədə o borcu var. Gəlməlidir, sənə diş düzəltdirməlidir. Utanmazın bir utanmaz.